Я так хочу с тобой поговорить, но мне нельзя, ведь я с тобой не рядом. А я, увы, не в силах позабыть все, что сказала ты, прощаясь взглядом. Все то, о чем кричали громче всех, и все, о чем уста скрипя молчали. Поговорить с тобой, возможно, грех. Мы без слов друг друга понимали. И как теперь тебя мне позабыть? Нужны минуты, день, мгновение, вечность. Я так хочу с тобой поговорить, и в этом мой позор и безупречность. Я так хочу с тобой поговорить, и в этом мой позор и безупречность. Знаешь ли, что именно сейчас скажу тебе, что никогда б не сказал. И пусть на небе свет от звезд погас, с тобой во тьме я даже зрячим стал. И пусть не плачет дождь, не греет свет, и пусть молчания мне сегодня мало. Тебя дороже этой ночью нет, тебя не обретая, потерял я. Но есть стихи, они всегда живут, они не в силах ни молчать, ни лгать. И до тебя, я верю, донесу, что не решился я, уходя, сказать. И до тебя, я верю, донесу, что не решился я, уходя, сказать. Мне позабыть, нужны минуты, день, мгновение, вечность. Я так хочу с тобой поговорить, и в этом мой позор и безупречность. Я так хочу с тобой поговорить, и в этом мой позор и безупречность. Təşəkkür edirəm. Bəli, bu günləri bizim qonağımız şanson mahnıları, məşhur şanson mahnıları Mahfir ifaçısı Ceyhun Bakinski. Xoş gəlib, səfa gətirmisən Ceyhun. Xoş gördük. Buyur. Əminəm ki, bu günlərdə sənin üçün efir mənim qədər maraqlı olacaq. Əlbəttə. Çünki mən həqiqətən də şansonları çox sevirəm. Hətta keçən həftələrdə İlçin İmanov bizim efirimizin qonağı idi. Mənim ən çox sevdiyim dəyərli bəstəkarlarımızdan biri və İlqar Sayılı bərabərdilər. Dedilər ki, yeni bir hit hazırlayırlar. Hətta belə deyək, təklif mən tərəfdən gəldi. Amma sən demə, onlar artıq bu haqda düşünürdülər ki, yayın yeni bir hiti olsun. İlçin müəllim məşhur bir şansonu da yazmağa hazırlaşır. Nəsə belə özəl bir kəlmələrlə, atmacalarla və onu İlqar Sayıl, eyni zamanda sən də orada varsın. Bəlkə sənə təklif eləməyiblər. İlk xəbəri mən sənə deyirəm. Eyüb Yaqubov, daha sonra Arzu Rızayev, Elariz Məmmədoğlu, daha kimlər idi? Ad çəkdik, indi tamamilə hamısı yadıma düşməz, birdən üzr istəyirəm. Sadıq Mustafayev. Bəli, yəni dedilər ki, bununla bərabər bir dənə hit hazırlayaq yay üçün. Və ilk dəfə olaraq Oyan Azərbaycanda bunu təqdim edək. Necə düşünürsən? Bir sababınız xeyir olsun hamısın. 2 gün bundan qabaq həmən o söhbəti edirdik. Artıq danışmışsınız. Biz hər gün danışırıq. Süper. O barədə danışmışıq, bəli, yaya hazırlayırıq. İnşallah Elçin İmanovun bəstəlisi olacaq. İlqar Sayıl, mən, Sadıq Mustafa və də Eyüb Yaqubov. Süper. İnşallah bir yerdə proyekt var.
Ay, nə gözəl. Gözəl. İnşallah da o proyekt ilk dəfə olaraq Oyan Azərbaycanda səslənəcək. İnşallah. Və hətta Elçin mənim dedi ki, canlı ifalar olacaq. Çünki tam iki saatı biz yalnız şansona əsirləcəyik. Şükür. Özəl musiqilərə əsirləcəyik. Mən indi üzr istəyirəm, bu mahnın indi ilk mahnını ki, ifa elədim. Əvvəl çox sual demək istəyirəm Sevinç Tofiq qızı, gözəl bəstəkarımız və sözləri Heydər Əliyev Fondunun vicdi prezidenti Leyla Əliyevaya məxsusdur. Gözəl mahnıya görə, yəni, üçüncü dəfədə efirdə ifa edirəm onu. Çox sağ ol deyirəm burada. Hamıya, çox sağ ol. Hə, buyurun. Və əminəm ki, həqiqətən də, Ceyhun, sən ilk dəfədir mənim studiyamdasan. Nadir hallarda düzdə efirlərə özün gəlirsən. Və bəzən də mən bu halı çox sevirəm. Nəyə görə? Çünki adətən deyirlər axı, şanson da elə bir ifadır ki, elə bir janrdır ki, onu yalnız sevənlər, duyanlar hiss edir. Bəzi gənclər deyir ki, bəli, şanson gənclər arasında çox gözəl yayılıb, bir çoxları düzdür, meyxananı sevir, bir çoxları repə üstünlük verir, bir çoxları klasik musiqilərə, yəni ki, pop musiqilərin hər ən öz tərzi var. Amma şansonun öz tərzi var ki, bunlar əvəz olunmazdır. Şansonu sevən, şansonu ifa edən, şansonla yaşayan digər musiqi janrlarını nadir hallarda seçim edir. Şansonsa şanson olaraq qalır. Sən də bu görəm ki, bu xəttdən dəstə xətti dəyişməmişsən. Dəstə xətti dəyişməmişəm ki, yəni ki, indi hal-hazırda, yəni, axırıncı nəsil deyək də şansonda mənəm hal-hazırda. Bəli, son beşik. Son beşik mənəm. Məndən sonra indi inşallah da bizim gənclərimiz inşallah bu yola üstünlük versinə, yəni bunu yaşatmaq lazımdır. Şəhər musiqisidir də bu. Məndən qabaq ifa edənlər var, yəni İlqar Sahildir, dostumuz bayaq adını çəkdi. Mirza Babayev, Allah ona qəni də rəhmət eləsin. O, necə də kökün qoyub şansının Azərbaycanda. Mirza Babayevdən başladıq, uzun bir yol gəldik və hələ ki Ceyhun Bakinskidəyik. Amma düşünürəm ki, burada dayanmaq lazım deyil. Yəni, sən axırıncı yox, sən axarıncı olmalısın. Axarıncı, no, indi o aslıdır bizim gənclərdən, yəni ki, bu bizim şəhər musiqimizdir. Yəni, bizim Azərbaycanımızın, Bakımızın musiqisidir. Bunu davam elətdirməlidirlər, yəni. Hər istiqamətdə ifa edənlər var, yəni musiqinin hər bir janrında. Amma mən çox istəyərdim ki, bu janrı davam etdirən olsun. Və şansın dəyişilməsin. Dəyişilməsin, bəli, əlbəttə. Olduğu kimi də qalsın, həqiqətən də. İnşallah da ki, elə bunu biz haradasa iyun ayının əvvəllərində bunu burada təsdiqləyəcək və əminəm ki, elə bizim həmin efirdən sonra gənclərin bir çox sevirlər olsa şansını, amma onu mütəmadi olaraq gənclərə təqdim edib daha da sevdirmək lazımdır. Və əlbəttə xatırlatmak gərəkdir. Bəzən Elçin məmə bir təklif elədim ki, xanımlar şansını ifa edə bilməz, yəni özüm istəyərəm. Dedi, Firçika, qoy bəylər oxusun. Çünki şanson elə, məsələ, belə də maraqlı danışır ki, mən onun jestikulyasiyasını təqdim edə bilmirəm də. O deyir, sırf bəylərə aiddir. Bunu da deyir, əlimizdən almayın da xanımlar. Qoy, biz ifa edək, siz isə dinləyin. Yox? Düzdür, var Azərbaycanda şansonu ifa edən xanımlar var, xanım qənilər var. Sadəcə, elə bil ki, onun dərinliyinə gedmirlər də. İfa edirlər, sırf şansonda qalmırlar. Etməmi demişəm, biraz mənə hazırlasın, özün başlayacaq. İnşallah. Qoşulacam sıralarınıza. Hətta özü dedi, səsin olsaydı sənin üçün bir mahnı yazardım. Dedim, səs məndə, rəqs məndə olsaydı dedi. Mən də dedim ki, etməz, etməm, siz istəsəz o səsi düzəldərsiniz. Odur ki, inşallah, niyə də yox, bəlkə gələcəkdə elə iyun ayında mən də bizim gözəl bəy əfəndilərlə birlikdə çıxış etdim. Şəxsən sevdiyim janrlardan biridir. İnşallah, biz oxuyarıq indi, sizdə fonoqramı. Xeyirlisi. Amma bizim digər bir qonağımız da var ki, onu da təqdim etmək istəyirəm. Əminəm ki, elə bizim deyəcək bəyimizin də özəl sözləri var. Çünki bizim bəyimiz adi bəylərdən deyil, şairdir. Sosial şəbəkələrdə də çox güzəl popülarlıq qazanıb. Sosial şəbəkələrə daxil olub 6 ay yaşar yazan kimi elə bir insan gəlir ki, elə bir kəlmələr söyləyir ki, onu mən deməyəcəm. Özü gəlib təqdim edib deyəcək də bizə. Bəli, elə qarşınızda bizim dəyərli şairimiz Altay Yaşa. Xoş gəlib, səfa gətirmişsiniz. Sağ olun, sağ olun. Necəsiniz? Buyurun. Sağ olun, Zeynəm bəy. Xoş gördük. Bizim üçün xoşdur sizi də bizim studiyamızda yaralamaq. Altay bəy, bu günləri Bakımızdan danışırıq. Bəli. Qədim adət ənənələrimizdən danışırıq. Sevdiyimiz musiqilərdən danışırıq. Və eyni zamanda insanların seçib-seçməyib, seçimlərinin hansı tərz musiqi olacağından danışırıq.
Əminəm ki, sizin də bu barədə deyəcəkləriniz ola biləcək. Niyə də yox? Əlbəttə ki, əlbəttə. Əvvəla yenə də salamlayıram. Sabahınız aydın və xeyirli ol Allahdan. Çox önəmli bir mövzudur. Çünki milli sərvətlərdən ən əsasında biri musiqidir. Musiqi də sözsüz ki, mahnılardan qaynaqlanır və mahnılar da sözlərdən qaynaqlanır. Bunlar bir vəhdət təşkil edir. Belə deyək də, suyu litrlə ölçürlər, yolu kilometrlə, insanı sözlə ölçürlər. Yəni, söz həyatda çox önəmli bir dəyərdir. Hətta mən deyərdim ki, hətta belə deyək də, Allah da dünyanı sözdən yaradıb, olmayıb dünya olub. Yəni, bunun üçün hər kəs bilməli ki, söz nədir, səs də həlbəttə ki, ona ahəng verməlidir. Dediyiniz mövzu xüsusən zövqlərlə bağlıdır. Zövqlər o qədər müxtəlifdir ki, amma bəzən belə deyək, kütləvi informasiya vasitəsində və yaxud da internetdə bəzən elə bir hallarla rastlaşırsan ki, heç də layiq olmayan musiqi çox məşhurlaşır. Bu, əslində, bunun qarşısını hardansa almalıdır. Çünki inanın ki, bu da milli təhlükədir. O, bəzən zarafatçı deyirlər ki, şeytan tükü var da yəqin üzərində. Bəli, nə olur, olmur, heç nədən birdən nəsə yaranır. Sıradan bir şey çox önəmli olub. Bu da, yenə təkrar edəyim, inanın ki, milli təhlükədir. Yəni, İstəmərik ki, gənclərimizin zövqü o tərzdə formalaşsın, bəli, əlbəttə ki. Bir mənalı, çünki musiqilər yeganə, yəni incəsənət yeganə çərçivədir ki, digər xalqlar qarşısında həmin xalqın belə təmsil edir. Gözəl bir söz vurğuladınız, həqiqətən də. Musiqinin dili olsaydı, danışardı. Özü deyərdim. Amma musiqi danışa bilmir, bizim şairimiz deyə bilir. Çünki şairin də özəl bir qələmi var ki, sözü mıncıq kimi düzməyə bacarır. Bəlkə bugün sizdən bir şiir alaq. Olarsa, birazdan olarsa. Birazdan, əlbəttə ki, böyük məmuniyyət istəyərik sizdən alaq. Və eyni zamanda da dəyərli izləyicilərimiz, sizə tövsiyə edirik ki, Oyan Azərbaycanımızla bərabər olasınız və bizim qonaqlara hər hansı bir deyəcəyiniz varsa, ürəyinizdən keçəcəyiniz varsa, bizim elə əlaqə nömrəmiz də sizin üçün açıqdır, zəng edərək canlı efirə qoşula bilərsiniz ki, və əlbəttə ki, bayaqları çox gözəl bir məqama toxundu bizim dəyərli qonağımız. Bizim də elə adi sıradan bir musiqilərdən biri. Elə bizim bu zonalı bir zahid heç nədən rəqs etdi. Həqiqətən də amma bu istedadlı, peşəkar bir rəqqazdır. Sadəcə olaraq illərlə rəqs etmir. Adi bir rəqslə sosial şəbəkələrdə böyük bir populyarlıq qazandı. İstəyirəm o rəqsi sizə təqdim edək. Amma onun milli rəqs, o sosial şəbəkələrdə xarici rəqslə tanındı. Amma bu insan milli rəqsi gözəl rəqs etməyi bacarır. Tövsiyyəm budur ki, Zahid, sən elə milli rəqslərimizi oyna, gənclərimizə milli ruhda, milli rəqslərimizə sevgini artır. Çünki sən adi bu zonalı bir kəndçimizsən ki, onu rəqs etməyi bacarırsan. Zahidin təqdimatında milli rəqsimiz.
illər boyu səni gəzdim. Ay gecikən məhəbbətim, sən yubandın, mən tələsdim. Getdi gənclik təravətim, ay gecikən məhəbbətim. Sağ çağırdım bu yollarda, haradaydın söyle harda. Bir yarpağım sonbaharda, sarılırım yetim yetim. Saç ağarttım bu yollarda, haradaydın söyle harda. Bir yarpağım sonbaharda, sarılırım yetim yetim. Ay geciken mehabbetim, sen azapsan, gözyaşısan, bəxtimin son naxışısan. Kətali qarqışısan, bəlkə də ilk səadətim. Ay gecikən məhəbbətim, saç ağartdım bu yollarda, haradaydın söylə harda. Yarpağım sonbaharda, sarılırım yetim yetim. Saç ağarttım bu yollarda, haradaydın söyle harda. Bir yarpağım sonbaharda, sarılırım yetim yetim. Ay geciken məhəbbətim. Hazırda ballaca bir texniki problemimiz yarandı, amma narahat olmayın, çalışacağıq indi onu aradan qaldıraq. Ümumiyyətlə bizim hal-hazırda nəsə az qaldı ki, efirdən bizi kəssinlər. Kəsməyin, efirdən eləməyin. İnşallah ki, düzələcək ola bilsin ki, gözdür də. İnanırsınız da bu gözə, yoxsa yox? Gözdəyidir. Gözdəyədilər. Mənə həmişə gözdəyir. Ola bilər, ehtimalla o da olma ehtimalı böyükdür, amma biz davam edirik. Oyan Azərbaycanda hər bir canlı efirdə hadisələr baş verə bilər. Ona görə də gəlin deyirəm ki, hər bir hadisəyə adi yanaşaq və efirimiz ilə qaldığı məqamdan da davam edək. Birazdan da Atay Bey'dən. Sağ çağırdım bu yollarda. Haradaydın söylə harda. Bir yarpağam sonbaharda. Ay, gecikən məhəbbətim, insanların həyatında o qədər gecikən məhəbbətlər olur ki, və bəzən deyirik, yaşın nə fərqi var ki, insana elə bir yaşda elə bir sevgi gəlir öz ağu havasına alır ki, bəzən deyirlər ki, şairlər görəsən qadınlar olmasa nədən yazar, Altay bəy? Siz həmişə elə deyirlər, çox dostlarım, deyirlər ki, bu şeirlər yaşanmışsan, ümumiyyətlə, özgə həyatları biraz mənimsəmək lazımdır da, çünki hər dəfə eyni, belə deyək də, ya pessimist, ya çox optimist yazanda tamaşaçı da, dinləyici də elə bir eyni şablon olduğu üçün
ondan bezir də, müxtəlif həyatları yazmaq lazımdır. Sevgi, bizim ədəbiyyat o qədər zəngindir ki, bizdə sevgi, eşq, sevda, məhəbbət, yəni sevginin, amma çox, bir çox ədəbiyyatda, məsələn, ingilis və rus ədəbiyyatlarında sadəcə bir sözlə, şərq ədəbiyyatı o qədər hissləri düzgün tərənnüm elə bilər ki, misal üçün, eşq sevgidir, amma əlçatmazlıqdır. Amma gəlin düzünə etiraf edək də, istəyir bəstəkarlar, istəyir şairlər, xanımlar olmasa, ilhamlanıb musiqi yaza bilməzlər. Xanımlar da şeir yazır da. Bu arada bir, amma xanımlar görəsən kimlə ilhamlanır? Yəqin ki, bəylərdən alır o istiliyi də. Qarşı tərəfdən, hər iki tərəf qarşı tərəfdən aldığı və umduğu hisslərdən. Öz hisslərini, belə deyək də, ağ kağıza köçürür və şeir yaranır. Elə şairlər qəlblə hiss edib, musiqini əlbəttə ki, öz qələmi ilə yazırlar. İfaçılar musiqini duyur, hiss edir, ikisini də birlikdə ifa edir. Yəni, əminəm ki, Ceyhun hansısa bir musiqini duymasaydı, hiss etməsəydi, yəni onunki olmasaydı, mövzunu o onu ifa etməzdi, düzdürmü Ceyhun? Yəni, əlbəttə, musiqidə, yəni ifada bəslənilən musiqi, məsəl üçün, şeiri gətirirlər, hansısa bir şairin yazdığı şeiri. Yəni, mən özüm, məsəl üçün, xoşuma gəlir bu şey, deyirəm, mən bu şeiri istəyirəm bir mahnı yazılsın. Mən onu oxuyuram, sonra mahnı yazırlar, onu ifa edirəm, sonra qeyd edirlər, mənə deyirlər ki, bəs sən öz həyatından, yox, yəni bu vacib deyil ki, mənim öz həyatından olsun. Yəni, əlbəttə düzdür, düz buyurdu ki, bizim şairimiz, yəni sən musiqini, sözləri hiss eləməlisən əvvəlcədən ki, yəni ki, onu ifa eləyə biləsən. Yəni, ifa elə musiqilər var, məsəl üçün, ingilis dilində mahnıdır da, eşitdən xoşuma gəldi, oxuyursan, xoşuma gəldi. Yəni, bunu hiss eləməsən, amma bilmirsən sözləri nədən gəlir, oxuyursan, bəlkə orada ağlaşmadı sözlər, sən də gülə-gülə oxuyursan o mahnını. Ona görə də, yəni, birinci sözləri hiss eləməlisən, ondan sonra onu ifa eləmək lazımdır, yəni ki, yəni, ürəyvə yatsın, yaşayasın. Və eyni zamanda hal-hazırda elə Ceyhun da buyuracaq ki, şanson yazan şairlərimiz çox azdır, düzdürmü? Hər hansı bir musiqini bəstələyən sözlər, əvvəllər yəni ki, daha çox ifa olunurdu, sadəcə sözümü ona gətirəm. İndi şansonlar da özəldir, yazılır, amma son vaxtlar yeni eşitməmişəm. Bəlkə günah məndədir, mən yenisini eşitməmişəm. Ola bilər ki, yeni musiqilər yazılmayıb, sözlər qoşalaşıb, qoyulmayıb bir-birinin ardınca. Ola bilərmi? Yo, şanson yazılmır deyəndə ki, musiqi yazılır, sözlər də yazılır, yəni sadəcə ifa eləyənlər yoxdur. Bax, o da var. İfa eləyənlər yoxdur, yəni çünki mən nəyə görə deyirəm, belə o həmən o şeirləri gəlib çıxmaq istəyirəm. Bu şansonu ifa eləmək üçün onu duymaq lazımdır, yəni heç kəsin xətrinə deməsin, necə deyirlər ki, Bakı musiqisini ifa eləmək üçün gəlir Bakıda doğulasan, Bakıda böyüyəsən. Bu şanson nədir? Şəhər musiqisidir. Yəni, onu hiss eləmək lazımdır. Onu hiss eləyəndən sonra ifasını da eləmək olur. Yəni, çox adamlar ifa eləyirlər, çalışırlar ifa eləməyə, amma alınmır. Yəni, nəyə görə? Çünki onu... Necə deyək, yapışmır da adama da, yəni o... Onun deyil, elə bax, ruslar demişkən, izyuminkası da oradadır. İzyuminkası, hə, orada. Bax, elə ondadır ki, o insana bir pasport kimi yapışmalıdır. Düzdürmü? Bəli, əlbəttə, bəli. Bunu daha gözəl şair deyəcək ki, çünki şair kəlmələri elə düzməlidir ki, yəni şair yazır və əvvəl, məsələn ki, bəstəkarlarımız, şairlərimiz necə yazırdı? Seçirdilər müğənnini və onun tipinə, onun janrına, onun səsinin tembrinə uyğun yazırdılar. İndi isə biz ümumi yazırıq, amma əlbəttə ki, onu şair qərar verir ki, onun mahnısını kim ifa edəcək, onu kim canlandıracaq. Çünki yazan zaman ən azı qarşısına o surət gəlir. Kim ifa edə bilər? Əlbəttə, mən bayaq birinci mahnı ifa edəndə Leyla xanım Əliyevanın sözlərinə, Sevinç Tofiq qızının bəslədiyi musiqi. Orada demək, Sevinç xanım mənə zəng elədi, deyir, Ceyhun deyir, mən... Bir də mahnı yazmışam, deyir, şanson stilindədir, deyir, istəyirəm onu sən ifa eləyəsən, mən orada səni görürəm. Deyirəm, Sevinç xanım, qulaq asın, mən çoxdan istəyirdim ki, Sevinç xanımla bir iş bildiyimiz olsun, dedim, onda mən qulaq asın mahnıya. Hələ bulvarda görüşdü bir günləri, oturdum, telefonda qoşdu mənim mahnını, mən qulaq asın, dedim, bu mahnı mənimdir. Dedim, bu mahnı mənimdir.
Deyəcəyəm, necə hiss etsin, deyirəm, mən ocaq onunla hissə elədim, ocaq ifadə elədim beynimdə. Artıq yaşadım. Hə, o mənimdir. Və mən həmən o mahnını götürdüm, getdim studiyada verdim aranjımanı. Aranjıman eləyən adam da ona özü də hiss elədi. Mənə deyir ki, mən bunu belə görürəm də bu mahnını. Bunu aranjıman elədi, hər şey hazır. Mən mahnını ifa elədim, Sevinç xanım hər dəfə mənə, nə olacaq? Hə, bir dəvət elədim, mahnı hazır olanda sosudur. Dedim, bu Sevinç xanım, yəni birdən nəsə xoşunuza gəlməz. Dəyişikliyi. Yox, dəyişikliyi yox. Dedim, yəni mən bu mahnını belə görürəm. Hı-hı. Mən bunu belə hiss elədim, belə ifa elədim. Mahnını qoyduq studiyada dinləyənlər, Sevinç xanım çəkildi, qıra başladı ağlamağa. Deyim, mən deyil, gözləmirdim də belənç olsun. Deyim, mən gözləyirdim, mən bilirdim nəsə eləyəcəksiniz, deyir, amma deyil, bu dərəcədə yox. Mahnını həyat verdiniz də? Həyat verdi, yəni indi Sevinç xanım deyir ki, onu salamlayıram buradan. Deyir, ikinci mahnım var, yenə də Leyla xanım Əliyevanın sözlərinə. Xeyirli uğurlu olsun, düşərli olsun. Bax, şair də sevindirici bir haldır, düzdürmü? Onun musiqisini müğənni yaşadandır. Can qardaşına düz qeyd elədi. Mütləq, ümumiyyətlə, qədim, belə deyək də, musiqi axarı belə tələb qoyur ki, mütləq birinci söz yazılmalıdır. Sözdən sonra musiqi bəstələnməlidir. Çünki hər şair mütləq musiqiçi olmamalı, deyil, yəni belə deyək də, hər şair musiqidən başı çıxa bilmir. Biraz musiqili şairlər ola bilər ki, hazır kanta alırlar, belə deyirlər də, bu musiqi alırlar, musiqiyə söz otuzdururlar. Hissiyatlı şair musiqi notlarından hiss edir ki, burada ayrılıq var. Bəzi notlarda görüşü də göstərir. Bəzi notlarda var, ayrılıq var, amma görüş yeri yoxdur. Yəni, notların özü də şeirin özünə, belə deyək də, pıçıltılar istiqamətləndirir ki, mövzu ümumiyyətlə olsun. Amma çox yaxşı olur ki, sözə musiqi yazılır. Ümumiyyətlə, profesional yanaşma budur ki, ilk öncə söz yəni götürülür, sözdən sonra musiqi bəstələr. Artıq musiqi də onu yaşadır. Bəli, çünki sözün musiqiyə təsiri musiqini dəyişmir. Musiqinin sözə təsiri artıq heca, leksikon, yəni bir sıra sözü belə deyək də halqalara salır, onda söz sıxılır. Azad ifa oluna bilmir yəni söz. Bugünləri siz bizə o azad sözlərdən hansını deyəcəksiniz? Bir şey deyəcəm, Güya'dır adım. Güya? Bəli. Deyək. İndi Güya dost olmuşuq səninlə. Hər görəndə içim ağlar gizlicə. İndi Güya yad kimi sən mənimlə. Səndən doğma kəs görmədim sadəcə. İndi Güya əvvəlki tək deyilik. İndi Güya əvvəlki tək deyilik. Mən çox darıxıram, səni bilmirəm. İndi Güya dayanmışıq, sevmirik. Tənha ikən sənsizlikdən ölürəm. İndi Güya soyuq olub aramız. Mən alovlar içində qovruluram. İndi Güya bağlanıb da yaramız. Səndən ayrı hər şeydən yoruluram. İndi Güya daş bastı ürəklərə. Mən ovulub toza döndüm. Heç oldum. İndi Güya son qoyduq diləklərə. Mən arzumu dəyişmədim. Puç oldum. Bir səhər çapesiniz olmasın, amma dediyiniz tərzdə istədim şeir olsun. Həqiqətən də bəzən deyir ki, insanın həyatında güyalar çox olur, və? Niyələr çox olur, nöqtə, o üç nöqtələr çox olur. Amma onların da bir gün bir sonu çatır və insan dilə gəlir. Bax, elə sizin kimi. Yəni, güya, oldu mu bu həyatımızda? Bu anı yaşadıq yoxsa yox, amma yaşasaq daha gözəl olar əlbəttə ki. Ceyhun, bir ifadə səndən alsaq. Bugün, əgər sən buradasansa, şansonu bugün biz danışırıqsa, şansondan bəhs ediriksə, sənin ifanı xüsusi yer vermək istəyirik. Onda bir oynaq mahnında ifa edək, səhər tezdə hamı oyansın. Buyur. Elə əminəm ki, siz də rəqs edəcəksiniz.
tənha qaldım, sən gəlmədin. Axşamların gözün əmli, bulaqların sözün əmli, həsrətimin özün əmli. Yollarında itib qaldım, döngəsində itib qaldım. Tənha qaldım, sən gəlmədin. Axşamların gözün əmli, bulaqların sözün əmli, həsrətimin özün əmli. Gecə küstü ay tabahatı, yuxusuna haram qaldı. Mən gözlədim, sən gəlmədin. Gecə küstü ay tabahatı, ürəyimi dərd oyattı. Mən gözlədim. Bəli, dərin təşəkkürümü bildirmək istəyirəm sənə, Ceyhun. Altay bəy, sizdən də bir şeir istəyirik. Buyurun. Əvvəla, kanalda çox təşəkkür edirəm. Sözə bu qədər önəm verdiyi üçün.
Yenə deyirəm, söz elə bir incidir ki, tərəzidə bütün varlıqlardan ağır gələcək bir incimizdir. Belə bir şeir olacaq. Ürək, könül, qəlb. Əslində, bunların üçü deyəndir, söz bilirik, amma əslində fərqləri var. Sevənlər sevirsə, bir dəfə sevir. Ürək paltar deyil, yuyub giyəsən. Onda da qafı var, kandar tək deyil. 100 dəfə içindən gəlib keçəsən. Ürək bir dəfəli ülgüz kimidir, həm kəsər bir dəfə, həm də kəsilər. Ən zərif yeri də sarı simidir. Toxunsan sahibi sızlayıb mələr. Onsuz ürəyimi məndən almışsan, geri qaytarmağa gücün də çatmaz. Mən onu bir dəfə sevmək üçün verdim. O da gəlin kimi geri qayıtmaz. İndi kimə gərək sənli ürəyim? Yollasan ona da söyləyəcəm, get. Onsuz da sevgisiz yaşamayacaq. Birazdan can versə zəhmət çək, dəfn et. Tək ürəyi olmaq yetmir insana. Könül olmalıdır onun içində. Qəlb də var, ruh ilə can arasında. Özün tək heç birin qoymadım məndə. Sənə haram olsun, sənin ürəyim. Təşəkkür edirik sizə. Həqiqətən də bugün sözə böyük bir dəyər verdik. Sizə təşəkkür edirəm ki, bugün bizimlə bərabər ediniz. Sonda isə sözü əlbəttə Ceyhun sənə verəcəm. Çünki sözdə, sonda söz musiqin olacaq. Сильно мой покой похитила, увела с собою меня. Окрылив надеждами, чувствами безбрежными, сердце бьется лишь для тебя. Нежною улыбкою наполняешь жизнь мою, теплотою день ото дня. Осыпать цветами себя готов желанная, ты одна, поверь, мне нужна. Все для тебя, все мечты в рассвете дня. Все для тебя, мои любви бескрайние моря. Для тебя на небе звезды светят. Для тебя живу на этом свете. Все для тебя, милая, любимая моя. Для тебя на небе звезды светят. Для тебя живу на этом свете. Все для тебя, самая любимая моя. Чипа и порой засечива, покорила взглядом меня. Самая красивая и неповторимая, все, что есть, отдам за тебя. Пусть с тобой мы разные, но объятия страстные, связаны любовью одной. Я тебя строптимой сделаю счастливой, поделюсь судьбою с тобой. Все для тебя, все мечты в рассвете дня. Все для тебя, мои любви бескрайние моря. Для тебя на небе звезды светят. Для тебя живу на этом свете. Все для тебя, милая, любимая моя. Для тебя на небе звезды светят. Для тебя живу на этом свете. Все для тебя, самая любимая.
рассвете дня. Все для тебя, мои любви бескрайние моря. Для тебя на небе звезды светят. Для тебя живу на этом свете. Все для тебя, милая, любимая моя. Для тебя на небе звезды светят. Для тебя живу на этом свете. Все для тебя, милая, любимая. Все для тебя. Все мечты в рассвете дня. Все для тебя, моей любви бескрайние моря. Для тебя на небе звезды светят. Для тебя живу на этом свете. Все для тебя, милая, любимая моя. Для тебя на небе звезды светят. Для тебя живу на этом свете. Все для тебя. Самая любимая моя.